Ölkə ərazisində hökm sürən əlverişsiz hava şəraiti bu gün gün ərzində davam edəcək. Bu barədə Riala Milli Hidrometeorologiya Xidmətinin rəisi Umayra Tağıyeva məlumat verib. Bu gün axşam hidrometeoroloji stansiyalardan saat 19-a gələn məlumatlara əsasən Respublikanın rayonlarında, bir sıra rayonlarında qarın yağması davam edir. Lakin intensivliyi artıq səngiyib. Bakıda və Abşeron yarımadasında da ara bir zəif qar müşahidə olunub. Havanın minimal temperaturu 6 dərəcə şaxtadır. Ayın 24-dən 25-nə keçən gecə Bakıda və Abşeron yarımadasında havanın temperaturu mənfi 9 dərəcəyə yaxınlaşacaq. 25-də səhər saatlarında isə mənfi 4 dərəcə gözlənilir. Buna görə də yollar buz bağlayacaq. Ayın 25-də günün ikinci yarısında havanın temperaturu artıq bir qədər yüksələcək və 0 dərəcəyə yaxınlaşacaq. Yağıntıların kəsilməsi isə ayın 25-i səhər saatlarından başlayaraq gözlənilir. 25-i günün ikinci yarısı əsasən yağmursuz olacaq və külək səngiyəcək, mülayim cənub qərb küləyi ilə əvəz olunacaq.